çok sayılı faktlar var ki, həm Ermənistan, həm Rusiya üzərindən düşən vəzifələri yerinə yetirmirlər, öhdəlikləri yerinə yetirmirlər. Belə olan halda biz də üzərimizə düşən öhdəliklərdən kənara çəkilə bilərik. Yəni, həmin öhdəliklərdən bağlı olmadığımızı bəyan edib, Rus ordusunun Azərbaycandan çıxarılması, o, belə deyək, Kifankəndi və Hocalıdan çıxarılması, o, ətrafda olan ərazilərdən çıxarılması məsələsini qaldıra bilərik. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şam Ümin sizinləyəm. Bugünkü qonağım isə Aydınlar Partiyasının sədri Qulam Hüseyn Əlbəylidir. Qulam Hüseyn bəy, xoş gördük sizi. Xoş gördük hamınızı. Təşəkkür edirəm. Qulam Hüseyn bəy, yəqin ki, məlumatınız var. Müdafiə Nazirliyinin açıqladığı məlumata görə yanvarın 11-də Kəlbəcər istiqamətində günorta saatlarında Ermənistan tərəfinin təxribatı nəticəsində bir hərbi qulluqçumuz şəhid olub. 11-də gecə saatlarında Ermənistanın təxribatı yenə Kəlbəcər və Qazax istiqamətində davam edib. Baxın, bizim rəsmilər adətən münaqişə, müharibə bitdi deyə qeyd edirlər. Münaqişə davam edirsə, yenə şəhid veririksə, bunu söyləmək olarmı? Birinci mənə hər şeydən əvvəl şəhid olmuş əsgərimizə ailə üçün başsağlığı verirəm və vətən yolunda şəhid olub. Allah rəhmət eləsin, ruhu şad olsun. İkincisi, bəli, münaqişənin o, belə deyək, müharibə dövrü bitib. Müharibə dövrü bitib və Azərbaycan ordusunun qələbəsi ilə mən deyərdim ki, bitib. Amma təbii ki, Ermənistan bu cür bitməklə razılaşmaq istəmir. Ermənistan yenə də bu hal-hazırda Xankəndi və digər ərazilərdə olan separatçılarla müəyyən bu və digər şəkildə əlaqə saxlamaq istəyir. Azərbaycanla bağlı olan üzərinə götürdüyü 10 noyabr tarixində üzərinə götürdüyü öhdəlikləri yerinə yetirmək istəmir. Həmişə olduğu kimi, belə deyək, bu erməni xüsusiyyətindən irəli gəlir. Ona görə bölgədə sabitsizlik yaratmağa çalışır. Təxminən bir neçə ay bundan əvvəl də bu cür belə deyək ki, faktik olaraq təxribatlar baş vermişdi. Həmin təxribatlar nəticəsində bizim dəskərlərimizə var görmüşdü. Amma Azərbaycan ordusu layiqli şəkildə cavab verəndən sonra təxribatlar müəyyən qədər dayandı. Bu təxribatların yenidən başlanması, mən hesab edirəm ki, Qazaxıstan hadisələri ilə o və digər şəkildə bağlıdır. Nəyə görə? Çünki Qazaxıstanda artıq daxili sabitsizlik baş verdi. Dinc etiraz aksiyasını çəkdilər, müharibə, belə deyək ki, zorakılıq müstəvisində çəkdilər və bir də xaos yaratdılar. Dinc etiraz aksiyası hər bir xalqın hüququdur. Hökumətinə, hökumət üzvlərinə etiraz edə bilər, dinc şəkildə toplaşıb etiraz edə bilər və Qazaxıstanda da ilk dövrdə belə idi, etiraz edə bilər, rəsmi etiraz edə bilər. Amma görünür ki, kimlərsə bana, məqədə hakimiyyət daxili çəkmənin nəticəsi oldu, xarici müdaxilə oldu, müxtəlif amillər ola bilər ki, bunu artıq zorakı müstəviyə çəkdilər və belə deyək, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının qoşunlarının Qazaxıstana daxil olması üçün müəyyən bir şərait yaratdılar. Yəni, sülh yaratma güvən missiyasını yerinə yetirən ordunun daxil olması üçün müəyyən bir şərait yaratdılar. Və Ermənistan da dəfələrlə, keçən ilki müharibə dövründə, daha doğrusu ondan əvvəlki müharibə dövründə, 2020-ci ilin müharibəsi dövründə, vətən müharibəsi dövründə çalışırdı ki, kollektiv müqavilə təşkilatını müharibəyə cəlb eləsin. Həmin dövrdə təbii ki, bu mümkün olmadı, mən hesab edirəm, mümkün olmadı və mümkün də ola bilməzdi. Çünki Ermənistanı biz təcavüz eləmirdik, biz öz ərazimizdə işğalçıları təmizləyirdik. Və bu da təxminən kollektiv müqavilə təşkilatının, belə deyək ki, rəhbərləri də o dövrdə bu mövqedən çıxış edirlər. İndi Qazaxıstana daxil olması, o cümlədən erməni hərbi hissələrinin də, erməni əsgərlərinin də, o müqavilə təşkilatının tərkibində Qazaxıstana daxil olması bir nəticədən Paşinyanda və yaxud da Ermənistanda bir ümid yaradıb ki, yenidən bu prosesi cəlb etmək olar. Yəni cəlb edə bilərlərmi sizin fikrinizcə? Yox, mən hesab eləmirəm ki, cəlb edə bilməyəcəklər. Düzdür, nəyə görə cəlb edə bilməyəcəklər? Çünki bir neçə dəfə təşəbbüs göstərilib. Bir neçə dəfə təşəbbüs göstərilib və bu ləğv olunub da. Yəni həmin təşəbbüs uğurlu alınmayıb. İndiki dövrdə bəli, onlar çalışırlar ki, ki Azərbaycan ordusu Ermənistana müdaxil edib, belə bir rəy yaratmağa çalışırlar və bu mənada istəyirlər.
Amma indi hər halda monitoring qrupu fəaliyyət göstərir. Belə deyək ki, Ağdamda monitoring qrupu fəaliyyət göstərir. Türk özümədən hərbçilər də buradadır. Hesab edirəm ki, bunlar artıq dünya ictimaiyyətini çatışdıra bilməyəcəklər. Yəni, kollektiv müqavilə təşkilatının üzvlərini çatışdıra bilməyəcəklər ki, Azərbaycan ordusu, belə deyək ki, güya onlara hücum edib, tanklardan, nə bilim, artilleriyadan istifadə etməklə hücum edib, mən onu çatışdıra bilməyəcəklər. Ona görə mən gözləmirəm ki, bu prosesə həmin kollektiv müqavilə təşkilatının üzvləri müdaxilə eləsinlər. Amma məlumata görə Rusiya sülh məramlarının müraciətindən sonra yanvarın 11-də olan təxribat dayanıbdır. Maraqlıdır ki, niyə Rusiya sülh məramları müraciətindən sonra bu təxribat dayanır? Əvvəlcədən bunlara bu tapşırıq, bu göstəriş verilmirmi? Bilirsiniz ki, ötən ilin dekabrın 15-də Paşinyan və İlham Əliyev Brüsseldə görüşdülər. Dekabrın 28-də isə Sankt-Peterburqda görüşdülər. Bu görüşlərdən sonra sanki bir sülh əhval ruhiyyəsi yaranmışdı bu dövlətlər arasında. Bu vəziyyət niyə indi təzədən davam edilir? Siz Qazaxıstanla izah etdiniz, ancaq burada belə də Rusiyanın razılığı var mı? Güman eləmək olar ki, Rusiya bu proseslərdən maraqlıdır. Niyə görə maraqlıdır? Rusiya hər dəfələrlə demişəm mən ki, çalışır ki, Azərbaycanda hərbi iştirakını genişləndirsin. Hətta Rusiya rəsmiləri dəfələrlə bunu dilə gətiriblər ki, onlar sülh məramlı qüvvələrin sayını çoxalda bilərlər, onun təsir dairəsini genişləndirmək barədə düşünə bilərlər və s. və ilə var. Yəni, Rusiyanın prosesdə maraqlı olması onun geosiyasi maraqlarından irəli gəlir. Çünki Rusiya artıq sanksiyalar baxmayaraq, necə olsa da Rusiyaya təsir göstərir. Rusiya beynəlxalq aləmdə təklənib və bu proseslərdə aktiv iştirak eləməklə bir növ özünün beynəlxalq nüfuzunu yenidən bərpa eləməyə çalışır. Və bu mənada təbii ki, Azərbaycan-Ermənistan arasında əgər hər şey razılığından həll olunursa, heç bir belə deyək narazılıq yoxdur, ateşkəs yoxdur, bütün proseslər istənilən şəkildə gedirsə, normal bir şəkildə gedirsə, onda Rusiyanın burada hərbi iştirakına, siyasi iştirakına heç bir ehtiyac qalmayacaq. Ona görə Rusiya maraqlıdır ki, burada müəyyən bir gərginlik olsun. Və bu mənada düşünmək olar, düzdür, mənim faktım yoxdur, deyim ki, mütləq tapşırıb, amma düşünmək olar ki, burada Ermənistanla Rusiyanın maraqları üst-üstə düşdüyü üçün qabaqcadan razılaşma olduğunu düşünmək olar. Qulam Hüseyin bəy, dediniz Rusiyanın razılığı ilə olduğunu güman etmək olar bu təxribatın. Bu halda sülh məramların hazırda Qarabağda qalmasına ehtiyac var mı? Sülh məramların razılığınla, ya Rusiyanın razılığınla erməni tərəfi təxribat törədirsə, biz onların Qarabağdan çıxmasını tələb etməliyikmi? Bəli, mən hesab edirəm ki, birinci növbədə sülh məramlıların statusu ilə bağlı məsələ dəqiqləşməlidir. Cəmi bir dənə 10 noyabr bəyanatı var. Həmin 10 noyabr bəyanatında sülh məramlıların statusu müəyyənləşməyib. Yəni, onlar nə edə bilərlər, hansı hüquqlara malikdirlər, hansı vəzifələrə malikdirlər. Ümumi zamanda mən hesab edirəm ki, onun çıxarılması haqqında da məsələ qaldırıla bilər və qaldırılmalıdır əslində. Çünki indiyə qədərki prosesdə, baxmayaraq ki, Rusiya rəsmiləri də, bəzən bizim rəsmiləri də güya sülh məramlı qüvvələrin sülh yaradılmasında rolunu qeyd edirlər. Amma hesab bilirəm ki, onlar əsas təyinatına uyğun fəaliyyət göstərirlər. Onlar erməniləri, hətta silahlı erməniləri müdafiə edirlər. Başqa ölkələrdən, Livandan, Suriyadan, erməni terrorçularının Azərbaycan ərazisinə yenidən keçməsinə şərait yaradırlar və təşkil edirlər bir çox hallardan. Belə deyək ki, Azərbaycan ordusunun əskərlərinə hücuma göz yumurlar, həmin kəsib həbsiliyib təzədən elə bil ki, ermənilərə verirlər, o qəhrəman kimi yaşayır. Yəni, bu məsələlər Rusiya rəsmilərinin diqqətini çatdırılmalıdır. Məsələn, bu yaxınlarda Prezident İlham Əliyev Rusiyanın hakim partiyasının rəhbərliyinə bir məktub imzaladı, göndərdi. Ki, Rusiyanın deputatının, hakim partiya deputatının həmin o Laçın dəhlizindən keçməklə Azərbaycan ərazisi olan Xan kəndinə daxil olması, qanunsuz daxil olması barədə. Mən hesab edirəm ki, bu məsələlər təkcə hakim partiyanın belə deyək, rəhbərliyinə yox, həm də bütövlükdə dövlətin rəhbərliyinin nəzərinə çatdırılmalıdır. Yəni, bunları kim buraxır? O qanunsuz belə deyək, gələnləri, ondan əvvəldə Fransadan bir dəstə gəlmişdilər.
Kim buradır? Həmin o Rus əskərləri də, sülhməramlarla Rus əskərləri buraxır. Deməli, onlar Azərbaycan ərazisinə qanunsuz gediş-gəlişlərin təşkil olunmasında birbaşa iştirak edirlər. Ona görə hesab edirəm ki, bəli, bizim rəsmi nöqteyi nəzərindən onların nəzərinə çatdırılmalıdır ki, həmin o sizin ordunuz burada sülh yaratmaqla yox, sülhü bozmaqla məşğuldur. Vəziyyəti gərginləşdirməklə məşğuldur. Amma bir, ben başa düşürəm, onu da başa düşürəm ki, imzalanıb, 5 il müddətinə imzalanıb, onun rəsmi qaldırılması, belə deyək ki, biraz çətin görünür. Beynəlxalq hüquq nöqteyi nəzərindən çətin görünür. Çünki dövlət başçısının imzası ilə belə deyək ki, olur. Amma çox sayılı faktlar var ki, həm Ermənistan, həm Rusiya üzərindən düşən vəzifələri yerinə yetirmirlər, öhdəlikləri yerinə yetirmirlər. Belə olan halda biz də üzərimizə düşən öhdəliklərdən kənara çəkilə bilərik. Yəni, həmin öhdəliklərlə bağlı olmadığımızı bəyan edib, Rus ordusunun Azərbaycandan çıxarılması, o, belə deyək, Xankəndi və Hacalıdan çıxarılması, o, ətrafdə olan ərazilərdən çıxarılması məsələsini qaldıra bilərik. Ümumiyyətlə, Qulam Hüseyin bəy, sizin düşüncələriniz nədən ibarətdir? Rusiya və Ermənistan 10 noyabr bəyanatına, eyni zamanda 11 yanvar bəyanatlarına əməl edib, tamamilə sonunda Azərbaycanla Ermənistan arasında sərhədlərin delimitasiya, demokrasiya prosesini yerinə yetirəcək, yəni bütün proseslərin həllindən sonra da sülh müqaviləsini imzalayacaq mı? Biraz çətin görünür. Hər halda bu, birinci buradan başlayaq. Sülh müqaviləsinin tutaq ki, bu il imzalanacağını mən proqnozlaşdıra bilmirəm. Nəyə görə proqnozlaşdıra bilmirəm? Çünki sülh müqaviləsi imzalananda xeyli məsələlər artıq qarşılıqlı razılaşma əsasında həll olunmalıdır. Hələ ki, Ermənistan bu razılaşmanın olacağını bəzən sözdə deyir, sonra dərhal da başqa şərtlər irəli sürür rəsmi nöqteyi nəzərindən. Bəzən elə bir mənalı şəkildə inkar edir bu razılaşmanın olacağını. Yəni, müxtəlif mövqələr tutur. Bu, o deməkdir ki, tərəflər arasında hələ sülh barədə razılaşma, danışma hələ tezdir bu mənada. Amma geç deməli hesab edirəm ki, o ən azı sərhədlərin demarkasiyası və delimitasiyası geç tez baş tutacaq. Geç tez baş tutacaq. Çünki Ermənistanın özü də belə deyək ki, prosesdən bir uğur da olmasa da müəyyən az itkiylə çıxmağa çalışır. Və Rusiya özü də əgər geniş mənada fikirləşsə, Azərbaycanda, belə deyək ki, Zəngəzor dəhlizi dediyimiz dəhlizin işə düşməsində Rusiya da maraqlıdır. Çünki burada həm Ermənistan maraqlı olmalıdır, həm Rusiya əslində maraqlı olmalıdır ki, Ermənistan, belə deyək ki, dünyaya Rusiyadan, yox, başqa yerdən çıxış əldə edir. Rusiya özü də maraqlı olmalıdır ki, o sanksiyaların təsirinin bu yollarını azalda bilər. Amma hələ ki, maraqlı görünmürlər, hələ ki, prosesi uzatmaqda maraqlıdırlar. Bilirsiniz ki, Qulam Hüseyin bəy, Rusiya eyni zamanda Azərbaycanı KTMT-yə və Avrasiya İqtisadi Birliyinə cəlb etmək istəyir, bu qurumlarda görmək istəyir. Azərbaycan bu qurumlara üzv olmadığı halda Rusiya Qafqazdan çıxa bilərmi? Ümumiyyətlə, təcrübə göstərir ki, Rusiya hara daxil olursa, hərbi güclə daxil olursa, orada çox həvəslə hərdan çıxmaq istəmir. İndi düzdür, deyirlər Qazaxıstandan 2 gün ərzində çıxacaq, amma güman eləmirəm. Çünki Rusiya rəsmiləri elan elədilər ki, elə ki, vəziyyəti nəzarət altında saxlayırlar, onlar çıxmaq fikrində döyürlər. Bu mənada Rusiya təbii ki, Qafqazdan çıxmaq istəmir. Rusiya Qafqazdan çıxmaq istəmir və Qafqazda təsir dairəsini genişləndirməyə çalışır. Azərbaycan ərazilərinin hesabına, ermənilərin müəyyən müdafiə etmək hesabına öz təsir dairəsini genişləndirməyə çalışır. Amma ümid belə deyək ki, tam pesimist olmamaq üçün də kifayət qədər əsas var. Birinci növbədə o əsas var ki, Azərbaycan dövləti hərbi cəhətdən də güclü bir dövlətdir. Azərbaycan ordusu artıq dünyanın deyilənə görə 50 ən güclü orduları sırasına daxildir. Azərbaycanın müttəfiqləri kifayət qədər nüfuzlu müttəfiqləri var. Dələ Türkiyənin burada iştirakını götürür, Pakistanın, Böyük Britaniyanın müəyyən məsələlərdə, müharibə dövründə və sonraki məsələlərdə müəyyən siyasi dəstəyi, İtaliyanın siyasi dəstəyi. Yəni bu, belə deyək ki, proseslər, mən hesab edirəm, xüsusən Türkiyənin burada hərbi iştirakının mövcudluğu geç-geç Rusiyanın buradan çıxması ilə nəticələnməlidir.
Qulam Hüseyin bəy, Qazaxıstanda baş verən hadisələrlə əlaqədar Azərbaycanda Rusiya milli qüvvələrin bir həvəsləndiyi görsənir sosial şəbəkədə. Sanki Azərbaycanın yenidən Rusiya ilə bir yerdə olmasını istəyirlər. Bu halda, yəni həm Azərbaycanın Rusiya milli insanlar olduğu halda, həm Ermənistanın Azərbaycana qarşı təxribatları sərhəddə davam etdiyi halda, eyni zamanda Azərbaycanda bilirsiniz ki, hazırda ərzaq və digər məhsulların qiyməti qalxıb, narazı kütlə var. Bütün bu amilləri nəzərə alsaq, Qazaxıstandakı proseslər Azərbaycana sıçraya bilərmi? Təbii ki, yaxın ölkədir, eyni belə deyək ki, Türk dövlətidir. Həmin proseslərin və kənar təsirləri nəzərə almasaq, İstər-istəməz bizim ölkəmizə də müəyyən təsir olacaq həmin proseslərin, həmin hadisələrin. Amma zaman göstərdi ki, xaricdə baş verən belə deyək ki, bu cür hadisələrin Azərbaycana təsiri olsa da belə deyək ki, həllici əhəmiyyət daşımır. Mən xatırlatmaq istəyirəm, məsələn, ta ki, bir neçə il bundan, təxminən bir 10 il bundan əvvəl Ərəb baharı deyilən bir bahar var, belə deyək ki, proseslər gedirdi. Düzdə o, bahar olmadı, axırda qış oldu, belə Ərəblər üçün qışa çevrildi, özü zalim bir qışa çevrildi. Həmin proseslərdə də bizdə xeyli, yenə də sosial şəbəkələrdə fəallaşma müşahidə olunurdu. Təkcə Rusiya pres qüvvələri yox, belə deyək, milli qüvvələr də hesab edirdilər ki, hakimiyyətə qarşı çıxmaq üçün əlverişli fürsət yaranıb. Amma həmin gördünüz ki, kifayət qədər təsir eləmədi. Yəni, Azərbaycanda o hadisələr toxunmadı, belə deyək, baş vermədi və yaxud da hadisələrin baş verməsi üçün zəmin yaranmadı. Amma indiki proses təbii ki, onunla müqayisə olunanda bir qədər daha sərtdir, yəni sosial problemlər daha sərt xarakter daşıyır. Amma əgər o, təki, məsələn, bu yaxınlarda onun qiyməti qalxdı, çörəyin qiymətinin qalxması, düzdür, yəni etirazlar doğurdu, amma küçəyə çıxıb zorakı şəkildə etiraz eləmək istəyən qüvvə tapılmadı. Yəni onu təşkil edən qüvvə mən hesab edirəm ki, burada acaq daxildə yoxdur. O ölkə daxilində o prosesləri təşkilində iştirak edən adamlar olublar. Amma sosial şəbəkədə kifayət qədər Rusiyanın tərəfdarı olan insanlar var ki, Qazaxıstanda gedən proseslərin ara qədər çox aktivləşiblər. Ola bilər. Mən hesab edirəm ki, onlar hər şeydə Paşinyan kimi özlərində fürsət gözləyirlər, hər məsələdə aktivləşmək istəyirlər. İndi ümumiyyətlə bizim sosial şəbəkələrdə mən müşahidə elədiyim budur ki, aktivləşmə, aqressivləşmə bəzən belə deyək ki, daha çox xarakter daşıyır. Amma bu məhz o sosial şəbəkə daxilində baş verir, o real həyata belə deyək ki, təcrübəyə keçilir. Çünki təcrübəyə keçəndə hər bir şey fikirləşir, yalnız istəyir ki, asıb kimsə qabağa düşsün. O aqressiv adamların çoxu, belə deyək ki, sərt danışan adamların çoxu, aktiv adamların çoxu qabağa düşmək istəmir. Və prosesin sonu da görünmür. İnamsızlıq var, belə deyək ki. Onlar başa düşürlər ki, Azərbaycan dövləti indiki şəraitdə Qazaxıstandakı şərait vəziyyətlə müzakirə eləmək biraz düzgün deyil. Çünki Qazaxıstan dövlət müstəqilliyin qazananda əhalinin böyük əksəriyyətini ruslar təşkil edirdi. İndi düzdür 20 il ərzində, 30 il ərzində dəyişiklik olub, demografik dəyişiklik olub. Qazaxıstan tədricən, məsələn, tutar ki, tam şəkildə uzaqlaşmayıb, uzaqlaşmamışdır Rusiyadan. Nazarbayev indi necə olsa da, diktator olsa da Nazarbayev hər halda çalışırdı ki, Rusiya ilə ehtiyatlı davransın və eyni zamanda türkçülüyün də, turancılığın da gizlətmirdi də, onu etiraf eləmək lazımdır. Amma hər halda Rusiyanın o sosial bazaları deyək, tərəfdarları deyək, mən hesab edirəm ki, onlar aktiv belə deyək ki, prosesə keçməyəcəklər. Çünki əsasən müxalifət belə deyək ki, özü o qandan qadağadan qorxur. Bizim müxalifət. Biz istəmirik, müxalifət istəmir ki, hətta o radikal müxalifət adlandırdığımız müxalifətlər də istəmir ki, proses oradakı şəkildə şəraitdə keçsin. Etiraz olsun, mən hesab edirəm ki, bəli, etiraz olsun. Yəni, sizdə zorakı proseslər dövlətimiz xalqımız üçün də faydalı. Bütün hallarda, bəli, proseslərin zorakı mərhələyə keçməsi, bütün hallarda o kütlə qazasında baş verənlərin baş verilməsi Azərbaycan üçün dövlətçiliyi itirməsinə gətirib çıxara bilər. Çünki Rusiya maraqdadır, Ermənistan orada maraqda yatıb gözləyirlər ki, hansısa bir proses baş versin. Və mən hesab edirəm ki, bugün Azərbaycan əhalisinin 90%-i
narazı olanlar da daxil olmaq şərti ilə istəmirlər ki, bu son 30 ildə qazandığımız qələbəni sosial problemlər üçün bir bəhanə yaratsınlar. Bir narazılıq kütləsi yaratsınlar. Yəni, hesab edirəm ki, bu etirazın olmağı mümkündür. Mən hesab edirəm ki, etiraz eləsinlər, miting keçirməyi də cəhdlərdə olmayacaq, böyük ehtimalla olmayacaq. Yəni, o sosial şəbəkədə etirazlar özü də ictimai rəyin formalaşmasına təsir edir bu və digər şəkildə. Yəni, bu da hökumət görsən, çörəyin qiyməti ilə bağlı müəyyən tədbirlər görüldü. Az oldu, az da olsa, düzü də olsa müəyyən tədbirlər görüldü, əlavə işlər görüldü. Yəni, bunu da nəzərə almaq lazımdır. Qulam Hüseyin bəy, çörəyin unun qiymətindən söz saldınız. Amma hazırda hər kəs bu qiymətdən, bahalaşmadan narazıdır. Bilirsiniz ki, o zavod çörəyi deyilən yumur çörəyin qiyməti 65 qəpik qalxıb, unun kisəsi də 38-40 manatdır, səhv etməyəmsə. Yəni, xeyli bahalaşma var. Bu da kasıb təbəqə üçün çox ağırdır. Yəni, heç kim dövlətimizin parçalanmasını istəmir. Amma bu bahalaşmaya qarşı bir müxalif partiya sədri olaraq hansı addımlar atılmalıdır? Dövlətin necə özünüzlə, müxalifətlə həmrəy olmağa çağırmalısınız ki, bu insanların, vətəndaşların qarşısına qalın? Bəli, mən hesab edirəm ki, birinci çörəyin qiymətinin qalxmağı, onun qiymətinin qalxmağı yol verilməz hesab olunmalıdır. Çünki əhalinin böyük əksəriyyətinin maraqlarına toxunur. Çünki hamı belə deyək ki, yüksək səviyyədə yaşamır ki, o qalmağı hiss eləməz. Əhalinin böyük əksəriyyəti belə deyək, yoxsulluq tam olmasa da, yoxsul orta səviyyədə yaşayır və çörəyin qiymətinin qalxması, gündəlik istehlak malı olan çörəyin qiymətinin qalxması istər-istəməz onların maraqlarına, iqtisadi maraqlarına, vəziyyətlərinə təsir göstərmək istəyir. Amma hesab edirəm ki, bundan sui-istifadə eləmək də lazım deyil. Azərbaycan hökuməti nə iş görə bilər? Birinci növbədə inzibati yollarla da olsa həmin o qiymət qalxmanı belə deyək ki, əvəzləyə bilər. Yəni istehsalçıların o qiymət qalxma nəticəsində qazandığı belə deyək ki, gəlirləri onlara verməklə, dövlət hesabına verməklə, yəni bu düzdür, dövlət büdcəmizdə çox belə deyək ki, böyük olsa da, amma quruculuq işlərinə çox gedir. Bu da əhalinin, xalqın quruculuq işləridir. Həmin quruculuq işlərinə özü istəyirəm, o dövlətin büdcəsini talayan məmurların vəsaitlərini yönəltsinlər də. O qədər məmurlarını müsaadə edirlər ki. İstehsalçıların, məsələn, tutaq onu idxal edirik də, biz taxıl məhsullarının çox hissəsini idxal edirik. Biz istehsalçıların o itkilərini kompensasiya eləmək barədə fikirləşə bilər. Qiymətlərin qalxmasını inzibati qaydada dayandıra bilər. Məsələn, tutaq ki, Tarif Şurası qərar qəbul edə bilər ki, tutaq ki, filan qədər sizin zavod çörəyi, məsələn, tutaq ki, 400 qramdır, 500 qramdır, bu qiymətdən artıq ola bilməz. Niyə məsələn, tutaq ki, gündəlik bahalaşdırırlar, vencini bahalaşdırırlar, müəyyən edirlər. Burada da aşağı salınmaq üçün inzibati tədbirlər görülə bilər. Yəni, birinci növbədə budur, mən hesab edirəm ki. Sonra taxıl istehsalını, belə deyək, idxalını, taxıl un məhsullarının idxalını hökumət yenə də genişləndirə bilər. Və həmin dövrdə o idxalçıların itirdikləri də, belə deyək ki, zərərli əvəz eləyə bilər, kompensasiya eləyə bilər. Yəni, mən ilkin olaraq, məsələn, tutaq ki, belə fikirləşirəm. Bu mənada fikirləşirəm ki, bu cür addımların atılması o cümlədən təbii ki, populyar olmayan addımlardır. İnzibati addımlar olacaq bir müəyyən qədər. Müdaxilə olacaq, belə deyək, sahibkarlığa müdaxilə olacaq. Amma hər halda çörəklə bağlı xalqı imtihana çəkmək olmaz. Mən isə bilirəm ki, mütləq müəyyən tədbirlər görülməlidir. Mən ikisinin o tədbirlərin sabahında, belə deyək ki, İdxalın genişləndirilməsi, qiymətlərin inzibati qaydada aşağı salınması, istehsalçıların və idxalçıların belə deyək ki, zərərlərinin kompensasiya olunması. Yəni, bu barədə iqtisadçılarımız daha yaxşı bilir. Təbii ki, fikirləşə bilərlər, müəyyən təkliflər edə bilərlər. Amma hər halda hökumət ümumiyyətlə nəsə eləməlidir də. Mən isə bilirəm ki, vəziyyəti bu şəkildə davam etdirmək düz olmaz. Heç təkcə Qulam Hüseyin bəy, qalxan çörək və un məmulatları deyil, əksər ərzaq məhsulları da çox kəskin bahalaşıb. Yəni, bu əhalinin sosial durumu o qədər ağırlaşıb ki, insanlar necə dolanmağın, necə yaşayışın dərdini çəkməkdən artıq insanların ömrü qısalıbdır. Yəqin sosial şəbəkədə diqqət etmişsiniz, pensiya yaşına çatan kişilərin 2020-ci ildə 52,3%-nin rəhmətə getdiyi,
qadınlar isə 32%-nin rəhmətə getdiyi barədə məlumat yayılıb. Yəni keyfiyyətsiz qidalanma insanların ömrünü qısaldır demək olar. Tamamilə sizinlə razıyam. Düzdür, o rəqəmlər mən dəqiq rəsmi rəqəmlər hesab eləmirəm. Ola bilər sosial şəbəkədə müəyyən belə deyək ki, məlumatlar bəzən şişir bilir və yaxud da bəzən haqsız deyilir, amma hər halda şübhə altına dalmaq istəmirəm. Ona görə də doğrudan da pensiya yaşının qaldırılması özü düzgün siyasət deyil. Məsələn, ta ki, bu kişilər üçün 65 yaş, indi qadınlar üçün 62 yaş yarım səhvələ müəyyənləşdiriblər. Bu düzgün siyasət deyildir. Bu siyasət o qədər də uğur qazanmayan siyasətdir. Və təbii ki, ərzaq məhsullarının baxılaşması da insanların yaşayış tərzinə, həyat səviyyəsinə təsir göstərir. Hesab edirəm ki, bu sahələrdə də, digər ərzaq məhsullarının qiymətinin qalxması sahələrində də müəyyən tədbirlər görülməlidir. Düzdür, əmək haqqının artırılması, pensiyanın artırılması haqqında danışırlar, müəyyən belə rəqəmlər səsləndirirlər, amma bu artım bağlaşmanı kompensasiya eləmir, bağlaşmanı əvəz eləmir. Bu nöqteyi nəzərindən əhalinin həyat səviyyəsi getdikcə bağlaşma mənfi təsir göstərməyə çalışır və dediyiniz kimi, indi ölüm hadisələrinin nəhz bununla bağlı olmaması hər halda faktdır da, belə müəyyən faktlar var təbii ki. Ona görə də hesab edirəm ki, hökumət bu bağlaşmanın qarşısını almaq üçün daha ciddi iqtisadi tədbirlər fikirləşməlidir. Daha ciddi iqtisadi tədbirlər fikirləşməlidir. Müəyyən bir yol proqramı hazırlanmalıdır ki, düzdür, dünya miqyasında müəyyən böhran əlamətləri var, böhran belə deyək, prosesləri gedir. O istər-istəməz təsir göstərəcək. Sonra koronavirus pandemiyasının şəraitində belə deyək ki, fəaliyyətsizlik istər-istəməz təsir göstərəcək. Artıq artım olacaq qiymətlərdə. Amma elə eləmək lazımdır ki, o qiymət artımı həm də əmək haqqının, pensiyanın artımı ilə eyni səviyyədə olsun. Rəsmən deyilirsə eyni səviyyədə, amma faktiki olaraq eyni səviyyədə deyil, dediyimiz kimi qiymət artımı üstələyir pensiya artımını, maaş artımını, yəni əhalinin gəlirlərinin artımını üstələyir və hökumət müəyyən konkret bir yol, mənim fikrimdə xəritəsi cızmalıdır, həmin yol xəritəsinə uyğun hərəkət edir. Onu deyim ki, elə bu onun qiymətinlə bağlı bəzi sosial şəbəkədə məlumatlar paylaşılır. Keçmiş deputat həmkarınız Nazim Bəydəmirli bir status paylaşıb ki, bir ton unun gömrükdən 72 dollara idxal olunmasına icazə verilir. Yəni bunun özü də qiymət artımına gətirib çıxardan səbəbdirsə, gömrük komitəsi niyə bu cür qiymət artımına gedir? Niyə idxalda bu cür rüsum tətbiq edir? Bu, belə deyək ki, keçən il rüsumların qaldırılması haqqında qanun qəbul olundu. Düzdür, hökumətin təşəbbüsü ilə bu qanun qəbul olundu. Yəni, hesab edirəm ki, bu qanunda o dövrdə də biz demişdik ki, bu istər-istəməz bağlaşmaya gətirib çıxaracaq. Görünür, hökumət hesabladığı, belə deyək ki, prosesləri düzgün idarə edə bilmədi. Hesab edirəm, düzgün idarə edilməyəm. Ama burada o deyilən təkliflərdən, tədbirlərdən biri də həmin o idxal rüsumunun aşağı salınması ola bilər. Aşağı salınması da o təkliflərdən biri ola bilər. Mən Azərbaycan hakimiyyətini məhz o idxal rüsumunun aşağı salınmasına bir daha çağırıram ki, bir daha oturup fikirləşsinlər ki, o artım əhalinin həyatına təsir göstərir. O cümlədən digər tədbirlərin görülməsinə çağırıram ki, ümumi bağlaşmanın qarşısına müəyyən həddə dayandırılsın. Çox sağ olun, təşəkkür edirəm, Qulam Sən Bey.